Salam əmizlərim, dadlı toyuq reseptlər rubrikasına xoş gəlmişsiniz və bugün mən siyazən dadlı toyuqdan ləvəngi pilo hazırlayacağım. Niyə ləvəngi pilo? Ona görə ki, toyuqdan ləvəngi xanımların marağına səbəb olan bir yeməkdir. Toyuğu açmışam. Baxın görün, necə gözəl, təmiz bir toyuqdur. Siyazən dadlı toyuq. Artıq heç bir şey yoxdur bu toyuqda. Və mən başlayıram işimə. Deməli, bildiyiniz kimi, biz bu qanadın artıq hissələrini kəsirik. Mütləqi halda, bu budun yanında belə bir hissəci var. Onu da biz kəsirik. Mən bu piyləri də götürürəm. Bu da mütləqidir. Toyuğun içi çalatı tərtəmizdir. Deməli, mən nə edəcəm? Mən toyuğu indi yuyacam. Toyuğu təmiz yuyuruq. Yəni, toyuğun üstündə bir artıq heç bir şey yoxdur. Hətta bax, toyuğun içi də tərtəmizdir. Və mən toyuğumu yaxşıca duzluyuram. Və toyuğu duzluyub istiyotlayandan sonra bu toyuq heç olmasa bir 3 saat mən dinləndirirəm. Toyuğun içini duzlamağa qorxmayın. Onsuz da hamısını çəkəcək özünə. Və bildiyiniz kimi mən həmişə vurğulamışam ki, toyuğu qırmızı istiyotla işləmək lazımdır. Toyuğun əti qırmızı istiyotu xoşduyur. Və mən biraz toyuğun üstünə haradasa bir xörək qaşığı duruyaq gəzdirirəm. Və bu ünvanla toyuq məndə 3 saat qalacaq soyuducuda. Mən ləvəngi, toyuqdan ləvəngi hazırlayanda üstünə turşu vurmuram. Və belə. Toyuq gedir dinlənməyə. Deməli, toyuğumu yudum, duzladım, istiyotladım. Və mən onu qoyuram soyuq soyuducuya. Bir 3-4 saat o özünə onu o duzu istiyotu çəksin. Toyuğumuz dinlənənə qədər mən bizim ləvəngimizi hazırlayacağam. Ləvəngini hazırlamaqdan ötəri mənə nə lazımdır? Qoz, soğan və turşu, şəkər, duz. Resept səhifədədir. Mən indi miqdarını demirəm. Sadəcə olaraq siz prosesə baxın. Görün mən nə eləyirəm. Qozu yaxşı-yaxşı yuyuruq. Özünüz indi görəcəksiniz ki, su necə təmiz olmur. Ola bilər toz var, ola bilər üstündə nəsə bir... Görsünüz ki, suyu necədir. Artıq suyum təmizdir. Suyu süzülsün. Birazdan biz bunu maşından çəkəcəyik. Deməli, bildiyiniz kimi ləvəngiyə qırmızı soğan istifadə olunur. Soğanımı təmizləmişəm. İndi mən soğanı çəkəcəm, acısını sıxacam və bugün deməli toyuq ləvəngisidir deyənə mən soğanı çiğ qoyacam, qozla qarışdıracam. Amma istəyə bağlıdır, soğanı hətta biraz yağla tavada öldürsöz, heç də pis olmaz. Amma toyuğun içində olacaq deyənə və toyuqda ləvəngi dadlı olsun deyənə mən soğanı çəkirəm, acısını sıxıram və oyla da kifayətlənirəm mən. Niyə qırmızı soğan? Qırmızı soğanın tərkibində acılıq azdır. Ləvənginin həm rəngin qəşəy eləyir və təbii ki, dadında. Və bugün mənim istifadə elədiyim siyazən dadlı toyuqdur. Və inanıram ki, çox gözəl olacaq. Deməli, mən indi qozumu çəkirəm. Qorxmayın ki, qozu yumuşuq nəsə olacaq. Heç bir şey olan deyil. Niyə birinci qozu çəkirəm ki? Dalıcan soğanı çəkəndə qoz qalmır maşında. Baxın, görün qızlar, qozu yumuşam. Amma yəni xırt xəşili çıxmır da, yəni normal vəziyyətdə qalır. Ləvəngi hazırlayanda qoz mütləq halda yuyulmalıdır. İndi qırmızı soğan çox sulu deyil, qızlar.
Xanımlar, deməli soğanı çəkdim. Soğanı mən sıxıram. Yenə vurğuladığım kimi qırmızı soğanın üstünlüyü. Qırmızı soğanın o qədər suyu olmur. Və mən əlavə eləyirəm qozumun içinə. Deməli bura əlavə eləyəcəm duz. Bildiyiniz kimi ləvəngi duzlu istiotlu olmalıdır. Bu mənim qara istiotum. Bu mənim şəkərim. Mənim göyəm turşum, ləvəngini datdı, ləzzətli eləyən göyəm turşusu. Kimdə göyəm turşusu yoxdur, xanımlar? Tükənlarda lavaşana satılır. Lavaşananı qoyursunuz qabın içinə, üstünə qaynar su tökün və sizdə belə bir məhlul yaranır. Və mən bunu qarışdırıram. Yenə vurğuladığım kimi. Bu soğanı yağda da 1-5-10 dəqiqə tavada yağda qızartmaq olar. Amma bu ləvəngi toyuğun içinə olacaq deyənə mən bunu çiğ hazırlayıram. Ümumiyyətlə, mənim zənnimcə toyuqdur, balıqdır, ləvənginin soğanı çiğ olmalıdır. Onda ləvəngi daha dadlı olur. Və mən biraz ləvənginin dadına baxıram. Hər şey əla. 3 saat keçmiş toyuğun içinə bu ləvəngini doldurub biz toyuğu qoyacağıq sobaya. 200 dərəcədə toyuğumuz bişəcək. Toyuq 4 saat qaldı məndə soyuducuda. Baxın görün necədir. Bax, bütün istiotu, duzu hamısını çəkib özünə və mənim əzizlərim, əziz xanımlar, siz bilirsiniz ki, Siyazən toyuqları, bax, belə ətlidir, gözəldir və Siyazən toyuqları deməli, sobaya daxil olanda hazır bişib qutarandan sonra çox qurumur, itkiyə getmir. Və mən neynirəm? Mən başlayıram. Deməli, əvvəla turşu ilə mazlayıram, belə deyək. Əlavə, deməli, dadlı olsun. Mən toyuğun üstünə turşunu ona görə vırmıram ki, toyuq hazır olandan sonra bu turşu haradakı qalır, üz görünüşü çox eybəcər bir halda olur. Onun üçün də mən turşunu bol-habol doldururam toyuğun içinə. Görün, necə gözəl, yumuşaq. Toyuğun içinə qoyuram. Bax, belə. Bax, bu boğazın bu içinə də dolduracam. Bax, bu cürlə. Qoy bizim ləvəngimiz bol olsun. Və inandırım sizi ki, toyuq belə daha gözəldir. Yəni, toyuğun turşu makyajında ehtiyacı yoxdur. Siyazən dadlı toyuqları alın. Bax, elə qəşək bir ləvəngi ilə hazırlayın və siz həqiqətən də peşman olmarsınız. Deməli, bunu tikə də bilərsiniz. Bunu zubaçıska ilə də birləşdirə bilərsiniz. Bağlayıram, qatlayıram belə və mənim toyuğum hazırdır. Və mən əlavə olaraq, yenə bax, çox yox, azmaz, duru yağ əlavə edirəm və təsəvvür eləyin ki, 4 saat soyuducuda qalan toyuq, qırmızı istiot, bu toyuğun çox gözəl bir rəngi olacaq. Və mənim toyuğum gedir sobaya 200 dərəcəyə. Deməli, toyuğumuz bişənə qədər mən düyünün suyun qoyuram qaynamağa və keçirəm düyümü yumağa. Deməli, əziz xanımlar, mən necə düyünü mən istağa qoymuram. Elə ki, aşın ki, suyun qoyuram qaynamağa, Onda deməli, mən düyünü yuyuram və həmin o su qaynayana qədər mənim düyüm duzlu suda həmin o müddəti qalır duzlu suda. Düyünü biz ilıq suyla yuyuruq. O qədər yuyuruq ki, təmiz bax bu düyünün unu tam qutarana qədər. Düyünün suyu dup-duru olana qədər. Kifayət edir. Və mənim suyum qaynayana qədər düyü də o qədər qalacaq bu suyun içində. Düyünün 3 saat, 4 saat ya da lap belə deyə 6 saat duzlu suda qalmağa ehtiyac yoxdur. Əks halda həmin düyünü süzəndə düyümüz qırıq-qırıq olacaq. Suyum qaynadı. Mən deməli suyu duzluyuram. Aydın soruşursunuz ki, Elmirə xanım, duz nə qədər tökürsünüz? Yəni, duz tökürsünüz və biz suyun duzlu olmağını yoxlayırıq. Mənə görə duzumuz kifayətdir.
kifayetti. Ve ben indi ne yiyeceğim kızlar? Ben hemen bu duzlu sudan götürürüm. Ben düğümü süzenden sonra ben bu hemen duzlu suyu düğünün üstüne işledeceğim. Bu benim düğümün suyu. Düğümün suyunu süzürüm. Düğü çoklu suyu hoşluyor ve düğümüz tam hazır olana kadar biz düğümüzü hazır ederiz. İstiyorsunuz ki düğünüz denden olsun. Demeli, düğünü biz necə götürməliyik? Yoxluyuruq. Düğü bir balaca bərk olmalıdır. Yani tam çiğ yok, bərk. Ve biz dəmə qoyandan sonra düğünü, 2 saat, 1 saat dəmdə qalandan sonra o düğü tam yetişir ve sizin aşınız çok güzel dəndən olur. Qazanın altı iti olmalıdır. Yani ki, düğümüz qaynamalıdır. Yenə deyirəm, çalışın ki düğünüzün suyu çok olsun, yeri çok olsun ve sizin axırda sizin çok güzel bir lezzetli aşınız olacak. Ve tabii ki menden olsa ümumiyyətlə aşı toyuqla yersen, özü de ki siyazen dadlı toyuqla. Siz bildiğiniz kimi bundan irəli düğü adamın başına bir stakan götürülürdü. İndi isə bir stakan düyü iki nəfərə hesab olunur. Mən niyə aşı toyuqla xoşlayıram? Onda o çox həzmə rahat gedir və siyazən dadlı toyuğun özünə məxsus ətri var. Və siz təsəvvür edin, aşın üstündə onu belə, onun ətin dənəliyirsiniz. Bəh, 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 möhtəşəm. Və mənim düyüm hazırdır süzülməyə. Gətirib qoyuram bura. Və əziz xanımlar, həmişə vurğuladığım kimi sizin əlinizin altında belə qulpu isinməyən qab olmalıdır ki, siz əllərinizi yandırmayasınız. Adi su yox ha, aşın duzlu suyunla gəzdirirəm düğünün üstünə. Və mənim qazmağım büyün olacaq hazır yuxalarda. Yağdan tökürəm qazana. İnanılmaz bir görüntü olacak. Ve düğümü aramla ben kazana ilave edirim. Ve ben çalışırım ki, eli eliyim ki düğü kazanın qıraqlarına yapışmasın. Niye ki kazanın dibine düğüler yapışanda çok quru olurlar. Bakın görün. Mən belə bir forma verirəm. Biraz tökürəm sarı kökdən. Düyünün hamısını sarı eləməyə ehtiyac yoxdur. Bax, belə az da olsa adi sudan gəzdirirəm üstünə. Ona görə ki, biz düyünü tam bişirməmişik. Və bizim deməli, düyümüz dəmə düşəndə həmin bu par düyünü tam axıra qədər hazır eləyəcək. Düyümüz artık hazırdı, deme düşür, den tökür deyirlər. Buna bakın, bu gözelliğe. Ve ben eridilmiş yağı gezdirirəm düğümün üstüne. Buna bakın kızlar, düğü denden çok lezzetli, tatlı. Nece de ki, bugün siyazen dadlı toyuqla ben güzel levengi hazırlamışam. Buna bakın. Mən bax sizə bu məqamı çatdırmaq istirdim ki, siz toyuqdan levengi hazırlayanda toyuğun üstünə turşu vurmayın. Əks halda toyuğun üstü qarı olur. Deməli, mən bir dəfə də izah eləyirəm ki, mən toyuğu necə hazırlamışam. Deməli, yumuşam. Duz, kırmızı istiot vurmuşam, biraz duru yağ vurmuşam ve 4 saat soyducuda bunu o ünvanına saxlamışam. Onu biz ne için eləyirik ki? Toyuq təmiz duzla istiotu canına çeksin. 4 saatten sonra, yani 4 saatin ərzində mən ləvəngini hazırladım.
Toyuğumun lazım olan bir vaxtı qutarandan sonra toyuğun içini bütün təmiz göyəm turşu ilə turşuluyuram. Ləvəngini içini dolduruyorum ləvəngiyle. Hətta deməli boğazını da aralayıram. Orada dəri ilə boğazının arasında deməli imkan var. Və sobada 200 dərəcədə 50-55 dəqiqə və onu vurğulayım ki, əziz xanımlar, o sizin sobanızdan asılıdır. Amma toyuğu biz niyə 200 dərəcədə bişiririk ki? Bizə nə lazımdır ki, bizim toyuğumuz qurumasın. Bax, bu cür nə gözəl ətli mətli qalsın. Və mən indi hansı qaba ki toyuğu yerləşdirəcəm. Mən belə kahını qoyuram. İndi bu da bir yaraşıqdır. Və mən toyuğumu götürdüm. Bu bizim toyuğumuz. Siyazən dadlı toyuğumuz. Və çəkirəm düyümlə. Bəh, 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 bəh. Möhtəşəm. Tak, deməli, biz bunu sarı köklü olan tərəfi qoyuruq, bax, belə bir kənara. Siz bu səsi eşidirsiniz. Bilirsiniz də bakılar nə deyir. Əgər düyü boş qaba tökləndə o səs çıxartmırsa, deməli, o düyü yaxşı dəm almayıb. Bəh, bəh, bəh. Və bir anlıq təsvir edin ki, üstündə ləvəngi. Mənim əzizlərim, deməli, dadlı toyuq reseptləri rubrikasının bugün birinci hazırladığım ləvəngi pilu siyazən dadlı toyuqdan. Bunun sonuç görünüşü çox gözəl, çox dadlı. Yəni, mən sizə iş proses vaxtında izah elədim ki, siyazən toyuğunun üstünlüyü nədir? Çox qurumur sobaya qoyanda. Siyazən dadlı toyuğu alın, belə qəşək aş hazırlayın və inşallah dadlı toyuq reseptlər rubrikasında gələn görüşlərə qədər inşallah. Siyazən dadlı toyuq.